Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Qərbi Azərbaycana qayıdış prosesini müzakirə edirik. Bu da bəs deyil. Bilirsiniz ki, müxtəlif strukturlarda, eləcə də ictimai birliklər, ziyalılar, millət vəkillərimiz, eyni zamanda tədqiqatçı alimlərimiz bu istiqamətdə ələlxüsus son 4-5 ildə daha effekt verə biləcək addımlara, layihələrə start veriblər. Çox çeşidli layihələrdir. Təbii ki, bu layihənin əsas müəllifi şübhəsiz düşünmədən ölkə başçısı İlham Əliyevdir desək yanılmarıq. Prezidentin xüsusi sərəncamına əsasən Qərbi Azərbaycan icması yaradıldı və bu Qərbi Azərbaycan icmasına ölkənin ziyalıları, ələlxüsusda həmin bölgədən olan ziyalılar, millət vəkilləri cəlb olundu və hal-hazırda bu istiqamətdə müəyyən addımlar atılır. İlkin dövrdə Ermənistanın özündə belə rəhbər şəxslərində bu icmaya və yaxud da ki, bu ideyaya qarşı bir sanki bir etinasız yanaşma var idi, bir ikrah doğuran biz mövqelərini görürdük. Erməni siyasətçilərinin, o cümlədən rəhbər şəxslərinin, məsələn, göz önündədir Paşinyan bir vaxtı və onun ətrafındakı olan, komandasındakı olan şəxslər ümumiyyətlə bu barədə də ki, Qərbi Azərbaycanlıların, Azərbaycan türklərinin öz doğma yurtlarına qayıtmasıyla bağlı nəinki hər hansı bir məsələnin, ümumiyyətlə masa arxasında əyləşməyin özünün qeyri-mümkünlüyünü dilə gətirirdi. Amma Qərbi Azərbaycan dalğası dediyim kimi çox effektli şəkildə davam edəndən sonra bilirsiniz, təxminən bir 3-4 ay bundan öncə artıq Paşinyanın özü etiraf etməli oldu ki, ideya ədalətli ideyadır Azərbaycan üçün və bununla bağlı müəyyən fikirlər səsləndirildi. Bir mənalı şəkildə dedi ki, biz masada əyləşə bilərik. Say məsələsinə baxıla bilər, doğrudur, erməni tərəfi də, ələlxüsusda bu ölkənin Xarici İşlər Nazirliyi Mirzoyan başda olmaqla Azərbaycanda yaşamış ermənilərlə bağlı cəfəng rəqəmləri səsləndirdilər. Amma xoş olan odur ki, əvvəlki illərdən fərqli olaraq bilirsiniz ki, əvvəlki illərdə Azərbaycanda yaşanmış 500 yaxud da ki, mifik 600 erməninin qovulduğunu dilə gətirirdilərsə, son bu ildə, yəni 2024-cü ilin son aylarında bu rəqəm təxminən bir 300 minə düşdü. Çox güman ki, 1-2 ildən sonra bu rəqəm gəlib daha aşağı düşər. Və bununla bağlı dediyim kimi, Qərbi Azərbaycanla cənab prezidentin rəhbərliyi ilə bu dalğa davam edir və bütün strukturlarda bununla bağlı işlər gedir. Ziyalılarımız öz işlərindədir dediyim kimi və martın 10-unda parlamentdə İctimai Birliklər və Dini Qurumlar Komitəsinin təşkilatçılığı ilə Qərbi Azərbaycana qayıdış prosesində qeyri-hökumət təşkilatlarının rolu mövzusunda geniş bir dinləmə keçirildi. Qeyri-hökumət təşkilatlarının nümayəndələri, 3-cü sektor nümayəndələri də orada qatıldı. Fikir və təkliflərini verildi ki, daha səmərəli işin görülməsi üçün nələri görmək olar. Elə bugünkü verilişimizdə də biz həmən amili, mövzunu nəzərə alaraq millət vəkili, bir nəfər parlament üzvü, hörmətli Günay xanım Ağamalını dəvət etmişdik. Eyni zamanda biz bir nəfər də qeyri-hökumət təşkilatının təmsilçisi və bizim araşdırmacı dostumuz, hörmətli Elməddin bəy Behbudu bugünkü efirimizə dəvət etmişəm. Hər ikisini salamlayıram. Gənc və peşəkar bizim mütəxəssislərdir. Günay xanım, icazə versəydiniz parlament məsələsində biz daha geniş yer ayıracağıq yanaşmasını. Mən elə Elməddin bəylə bağlı biz ayrıca bir veriliş edəcəyik. Diqqətinizə çatdırmaq istəyirəm ki, bax bu adda, yəni bizim Mücahid Ömür, Məmməd Sadiq Aranla bağlı illərdir, 20 ildən çoxdur. Bizim gənc tədqiqatımız demək olar ki, ömrünün böyük bir hissəsinin bu kitabın ərsəyə gəlməsi, böyük şəxsiyyət Məmməd Sadiq Aranın bu və digər səbəbdən hansısa şəkildə gündəmdə olmayan bir şəxsin, halbuki onun gördüyü işlər, yəni bu dərgidə də göstərilir ki, doğrudan da böyük bir qiymətə layiqdir. Azərbaycanın istər 19-cu əsrin əvvəl olsun, istər müasir tariximizdə diqqət mərkəzində ola biləcək bizim bir şəxsiyyətin ərsəyə gətirilməsində Elməddin bəyin əvəzsiz rolu olub. Şəxsən öz adımdan dostumuza təşəkkür etmək istəyərdim. Və bu da onu göstərir ki, o təşəbbüs deyirik hər bir şəxsin içərisində. Bu təşəbbüs həm də o gənc nəsildə də artıq çoxdan var. Elə belə kitabların ərsəyə gətirilməsi də dediyimizə böyük bir əsasdır.
İlk əvvəl elə Elməddin bəydən başlamaq istəyərdim. Elməddin bəy, bu kitabın timsalında, çünki Məhəmməd Sadiq Aran o vaxtki seçkilər də başqa bir indiki kimi də ki, indi keçirilən proses şəklində deyil idi, amma böyük bir şəxsiyyətə böyük önəm verilmişdi milli hökumətimizdə. Hansı ideya sizə sövq elədi ki, belə bir kitabı ərsəyə gətirəsiniz? Böyük Zəngəzur ziyalısı və bu tip kitablar Qərbə Azərbaycandan qayıdışı nə kimi tezləşdirir və daha doğru yol xəritəsini bizim üçün ərsəyə gətirir. Buyurun. Təşəkkür edirəm Telman bəy, çox sağ olun. Mən bütün izləyicilərimizi də salamlayıram. Əlbəttə ki, bugünkü mövzu, sizin müraciət elədiyiniz mövzu son dərəcə aktualdır və nə qədər ki, Azərbaycanlılar tarixi haqlarını bərpa eləməyiblər, öz dədə-baba yurtlarına qayıtmayıblar, həm bu yerli diskursda qalacaq Qərb Azərbaycanlıların qayıdış hüququnun təminatı məsələsi, həm də eyni zamanda dövlətimizin və cəmiyyətimizin ən müxtəlif kəsimlərinin fəaliyyəti nəticəsində beynəlxalq diskursda da qalmaqda davam eləyəcək. 1918-1920-ci illərdə bildiyimiz kimi müsəlman şərqində ilk respublika Azərbaycanda qurulub və Azərbaycan Xalq Cümhuriyyəti həmin dövrdə çox mühüm işlər görüb. Ən mühüm fəaliyyətlərdən də biri Azərbaycan Xalq Cümhuriyyətinin, baxmayaraq ki, son dərəcə çətin geosiyasi bir şərait var idi, baxmayaraq ki, Azərbaycanın ərazi bütövlüyü belə siyasi sərhədlər, etnik milli sərhədlər daxilində tamlıqla təmin olunmamışdı və bu ziddiyyətli çətin dövrdə mövcud imkanlar daxilində bütün demək ki, sosial, ictimai və etnik kəsimlərin iştirakı ilə Azərbaycan parlamenti yaradıldı və 1918-ci ilin dekabrın 7-sində parlamentimizin açılışı oldu. Azərbaycan parlamentində təmsil olunan ərazilərdən də biri keçmiş Yezavitopol quberniyasının Zəngəzur qəzasının ərazisi idi. Xalq Cümhuriyyətinin dövründə də Qarabağ General Qubernatorluğuna aid ərazi idi ora və Zəngəzur qəzası da Azərbaycan parlamentində öz təmsilçisi ilə təmsil olunurdu. Burada çox vacib bir məsələ var. Əlbəttə ki, Məhəmməd Sadıq Aran şəxsiyyəti öz fədakarlığı, Azərbaycan xalqının azadlığı və dövlətimizin müstəqilliyi uğrunda apardığı mübarizə, işğal dövründə düşmənlərə qarşı əlindəki silahla apardığı mübarizə və mühacirət dönəmində də öz aktiv siyasi fəaliyyəti ilə son dərəcə qabarıq şəkildə görünən bir şəxsiyyətdir. Ancaq bugünkü verilişin mövzusu ilə bağlı olduğuna görə bir məsələnin altını cızaraq xüsusilə vurğulamaq istəyirəm. Azərbaycanın 1920-ci ildə Paris Sülh Konfransında iştirak edən nümayəndə heyəti Cənubi Qafqazda Azərbaycanlıların kompakt şəkildə yaşadığı və Azərbaycan Cümhuriyyətinin siyasi sərhədlərinin coğrafiyası ilə bağlı xəritələr təqdim eləmişdi. Orada Azərbaycanın bir demək ki, mübahisəli olan əraziləri var idi. Bir də Azərbaycanın mübahisəsiz tamlıqla demək ki, Azərbaycan yurisdiksiyasına aid olan və de facto da Azərbaycan dövlətinin nəzarət elədiyi ərazilər var idi. Məsələn, Borçalıdan Azərbaycan parlamentində təmsilçi yox idi. Dərbənddən Azərbaycan parlamentində təmsilçi yox idi. Ancaq Zəngəzur qəzasından Azərbaycan parlamentinin millət vəkili var idi. Bir Cəlil Sultanov idi, digəri isə Məhəmməd Sadıq Aran idi. Onların indi bu verilişdə çatmaz o haqda danışmaq. Maraqlı da tarixçəsi var idi. Azərbaycan parlamentinin iclasına bir xeyli gec qatılmışdılar. Həmin dövrdə yerlərdə vəziyyət çox pis idi və onların təmsil elədiyi Zəngəzurda da həmin dövrdə soyqırım baş vermişdi. Ona görə 1919-cu ilin artıq payızından etibarən onlar Azərbaycan parlamentində iştirak eləməyə başladılar. Ancaq bütün hallarda bu faktın özü bir daha onu göstərir ki, Zəngəzur Azərbaycanın qədim, əbədi yurt yerlərindən biridir və əgər 27 aprel 1920-ci il işğalı olmasaydı, Azərbaycanın demək ki, qərb torpaqlarından həmin bu bölünmə baş verməyəcəkdi və biz Qərbi Zəngəzuru itirməyəcəkdik. Qərbi Zəngəzur Ermənistana hədiyyə olunmayacaqdı. O cəhətdən Məhəmməd Sadıq Aranın millət vəkili olduğu ərazi, onun özü bugün bizim Qərbi Azərbaycana qayıdış konsepsiyamızda çox mühüm bir önəmli yer tutur. Əslində bu kitabın ərsəyə gəlməsi dediyimiz kimi bir coğrafi anlam da verir siyasi müstəvidə.
Bu bizə onu deməyə əsas verir ki, Azərbaycanın əraziləri indiki yox, həm də o dediyimiz kimi Zəngəzur mahalını da əhatə edib. Çünki sübut olaraq ortada fakt var. Siz həmən o millət vəkilinin kimliyini, fəaliyyətini ortaya qoymusunuz. Bu onu deməyə əsas verir ki, artıq Qərbi Azərbaycan, Zəngəzur məsələsi tək sözdə deyil, həm də de jure, yəni hüquqi olaraq da ortaya çıxan faktlar onu deməyə əsas verir ki, Azərbaycanın əraziləri daha geniş miqyası əhatə edib və o istiqamətdən deməli keçib. Mən xanım, Əlmədin bəy vurğuladı, dediyim kimi bir kitabın timsalında parlamentarizm ənənələrini nəzərə alsaq və Milli Məclisdən nümunə gətirdik təxminən 2 gün bundan öncə. Orada da səslənən bizim ziyalılarımızın, millət vəkillərinin, eləcə də Qərbi Azərbaycan icmasının rəhbər və üzvlərinin fikirləri ondan ibarət idi ki, Qərbi Azərbaycanı tanıtım etmək üçün çeşitli təkliflər verdilər. Bu təkliflərdən biri də dediyim ki, kitabların ərsəyə gəlməsi, filmlərin çəkilməsi, broşurların deməli təsis edilməsi və eyni zamanda həmin o əldə olunan o vəsaitlərin müxtəlif dillərdə dünya ölkələrinə çatdırılması ki, ən nəhayətdə Azərbaycan beynəlxalq strukturlarda inkarçı və işğalçı Ermənistan rəhbərliyinə hüquqi olaraq təzyiq etmiş olsun və ən nəhayətdə dediyimiz kimi Azərbaycan türkləri o tarixi ədaləti əldə edərək öz dədə-baba torpaqlarına, yurduna qayıda bilsin, dünyasına dəyişmişlərin o məzarlarına baş çəkə bilsin, dağıdılmış və yaxud da ki, o evlərə girmiş ermənilər həmin şəxslərin mülkiyyətini geri qaytara bilsinlər. Yəni, siz necə düşünürsünüz? Son zamanlar dediyim kimi parlamentdə həmin media nümayəndələrinin, həmin qeyri-hökumət təşkilatlarının dəvət edilməsi bu işə nə kimi təkan verir? Telman bəy, verilişə dəvət üçün sizə təşəkkürümü bildirirəm və bizi izləyən bütün izləyiciləri salamlayıram. Hər kəsə məlum olduğu kimi Qərbi Azərbaycana qayıdışa yol xəritəsini möhtərəm cənab prezident 24 dekabr 2022-ci ildə Qərbi Azərbaycan icmasının inzibati binasında açıqladı və bu Qərbi Azərbaycandan olan bütün soydaşlarımızın ürəyindən, qəlbindən, daxilindən gələn bir səs idi. Bugün hər bir Azərbaycanlı bu məsələyə milli məsələ olaraq baxır. Qərbi Azərbaycana qayıdış məsələsi bizim deyərdim milli kimlik məsələmizdir, milli məsələmizdir. Əslində Qərbi Azərbaycan icmasının bugünkü fəaliyyəti də bunun bariz nümunəsidir ki, həqiqətən də çox operativ şəkildə işlər görülür. Və diqqətinizə çatdırmaq istərdim ki, bir neçə gün bundan əvvəl təxmini ötən həftələrdə Qərbi Azərbaycan Qərbi Azərbaycan icmasının Qadınlar Şurası tərəfindən bir beynəlxalq konfrans keçirildi. Bu beynəlxalq konfransa onlayn formatda keçirildi. 50-yə yaxın ölkədən, müxtəlif ölkələrdən Qərbi Azərbaycanlılar qatılmışdı. Və mən inandırım sizi ki, insanların vətəndən qürbətdə yaşamalarına baxmayaraq, onların hər birinin içində Qərbi Azərbaycan eşqinin olduğu görünürdü. Sözlərində, təbii ki, fəaliyyətlərində bu öz əksini tapırdı. Yəni, bugünkü gün bu məsələlərin, yəni Qərbi Azərbaycana qayıdış prosesində insanların bu qədər aktivlik göstərməsi həqiqətən də ürək açandır. Mən xüsusilə Qərbi Azərbaycan icmasının, Qadınlar Şurasının təbii ki, fəaliyyətindən də daha öncə danışdım və onu xüsusilə qeyd etmək istərdim ki, Qərbi Azərbaycandan olan xanımlarımızın sosial media hesablarında aktivliyini biz müşahidə edirik. Bu aktivliyi hesab edirəm ki, biraz da daha da genişləndirmək lazımdır. O ki, qaldı sizin konkret olaraq verdiyiniz sual ətrafında, yəni biz parlamentdə bilirsiniz ki, yəni dinləmə keçirildi və orada çox geniş və ətraflı müzakirələr aparıldı. Hətta həmkarlarımızdan biri, çox hörmətli Tənzilə xanım belə bir təklif irəli sürdü ki,
bu cür tədbirlərin keçirilməsində, yəni Qərbi Azərbaycana qayıdışla bağlı tədbirlərin keçirilməsində hətta xarici jurnalistlərin belə dəvət olunması kimi bir təklif də olundu. Hesab edirəm ki, çox yaxşı bir təklifdir. Əslində onlar da Qərbi Azərbaycan mövzusunu, məsələsini daha geniş beynəlxalq auditoriyaya çıxartmaq baxımından da hesab edirəm ki, çox yəni uyğun bir təklifdir, vacib elementdir, bəli. Əslində Qərbi Azərbaycana qayıdış prosesi Qərbi Azərbaycan icması tərəfindən və onun ətrafına təbii ki, yığılan Qərbi Azərbaycandan olan soydaşlarımız tərəfindən müxtəlif tədbirlərin həyata keçirilməsi ilə, görüşlərin həyata keçirilməsi ilə çox geniş auditoriyaya çıxıbdır və bugün artıq Qərbi Azərbaycana qayıdış məsələsi beynəlxalq müstəvidə yəni artıq səslənir və haqlı olaraq bizim soydaşlarımızın, içi mən daxil Qərbi Azərbaycandan olan hər bir soydaşımızın haqlı belə deyim çağırışımıza beynəlxalq müstəvidə yer alması da bizi həqiqətən də çox sevindirir. Biz bunu daha çox beynəlxalq auditoriyaya çıxartmaqla haqq səsimizi dünyaya çıxartmış oluruq. Və daha öncə qeyd etdiyiniz kimi broşurların, kitabların bu tip tirajlanması hesab edirəm ki, bu da olduqca vacibdir və ən əsas burada məsələ bu həmin broşurların və ümumiyyətlə yəni nəşrlərin müxtəlif dillərdə çap olunması olduqca önəmlidir, xüsusilə ingilis dilində çap olunması məsələsi var. Əslində bu gün Qərbi Azərbaycana bağlı bir çox kitablar çap olunur və düşünürəm ki, bu yaxın gələcəkdə də daha sürətli olacaq. Bunun üzərində daha geniş işlər görüləcəkdir. Qərbi Azərbaycan məsələsi ilə bağlı əslində bir vacib məqamı da xüsusilə diqqətə çatdırmaq istərdim. Paşinyan ara sıra müəyyən fikirlər irəli sürür. Bizim Qərbi Azərbaycana qayıdış məsələmizi sanki Ermənistanın torpaqlarına iddia kimi üzərimizə bir gəlir. Mən bu yaxınlarda digər bir efirdə də bu məsələni diqqətə çatdırmışdım ki, Paşinyan ümumiyyətlə Xankəndində yaşayan ermənilərin, bu hər kəsə bəllidir ki, bunu televiziya kanalları da canlı şəkildə göstərirdilər. Orada yaşayan ermənilər özləri öz xoşları ilə gedirdilər. Onlara heç kəs demirdi, çıxın buradan. Hətta yəni müsahibələr də var bununla bağlı. Lakin o bugün Xankəndindən olan ermənilərin Xankəndinə qayıtmasını dilə gətirir. Lakin Qərbi Azərbaycandan olan azərbaycanlıların öz haqlı, tarixi, əzəli, dədə-baba torpaqlarına qayıdış məsələsində bizim üzərimizə gəlir. Necə ola bilər burada hansı haqdan, hansı ədalətdən söhbət gedə bilər? Biz öz tarixi və əzəli torpaqlarımızda qayıtmaq istəyirik. Bugün nə qədər Azərbaycandan, yəni Qərbi Azərbaycandan olan soydaşlarımız vətən həsrəti ilə dünyasını dəyişiblər. Onların bugün nəsillərinin davamçıları var. Onlar öz dədə-babalarının məzarlarını ziyarət etmək istəyirlər. O torpaqların haqlı torpaqlarımıza biz dönmək istəyirik. Bizim hər hansısa bir iddiamız yoxdur. Mən hesab edirəm ki, bununla bağlı rəsmi İrəvan həm də öz konstitusiya və hüquqi normativ aktlarında bir dəyişiklik etməlidir Azərbaycan torpaqları ilə bağlı ki, gələcəkdə bugün Paşinyandırsa, sabah onun yerinə gələn digər bir İrəvan rəsmisi bizlə bu və ya digər şəkildə ərazi iddialarına və yaxud bəli, rəsmi Bakının da elə bu məsələlərə çox üzr istəyirəm, birisiz elə ən başlıca tələbdən biri də odur ki, deməli Ermənistan baş sənədini, yəni konstitusiyasında istər Türkiyə, istərsə Azərbaycana qarşı o ərazi iddialarıyla bağlı bəndləri çıxarsa, bu bəndlər bəllidir. Rusiya bağlı deməli iqtidar, yəni erməni iqtidarı bunu edib, Qarabağda separatizmin kökünü qoymuş şəxslər edib
və bu gün də davam edir. Haqlı olaraq rəsmi Bakıda erməni xislətini bildiyinə görə bəri başdan məsələləri həm daxili hüquq, eyni zamanda beynəlxalq hüquqla sığortalamaq istəyir. Təbii ki. Elməddin bəyə dönmək istəyirəm. Elməddin bəy, deyildiyi kimi burada bir əsas məqamlar var. Kitablar, broşurlar. Bilirsiniz ki, həm də dünyanın qəbul etdiyi üçün ki, siz də həm belə deyək də, qeyri-hökumət təşkilatı rəhbərisiniz və bildiyim qədərilə beynəlxalq təşkilatlarla da zamanında işləmisiniz və beynəlxalq qurumların öz dili var, faktoloji dili var. Yəni, siz ora fakt qoymasanız, hüquq qoymasanız, sizin qaldırdığınız məsələ, yəni ümumi, siz deyəndə sizi demirəm, ümumi məsələlər o qədər effektiv olmur. Amma bu cür faktların, bu cür belə deyək, istinadlar ortaya qoyanda ki, və biz həmin dövrün arxivlərini qaldıranda, görəndə ki, həmin ərazilərdə Azərbaycanlılar yaşayıb və Sovet Sosialist Respublikaları çox irtica şəkildə başda Stalin olmaqla o əraziləri ermənilərə verib, amma əslində o ərazilər dediyimiz kimi Azərbaycan türklərlə məxsus olub və bununla bağlı çeşidli faktlar var. Mən istəyərdim, bax siz burada dediyim kimi parlamentdəki səsləndirilir, bunlar ərsəyə gəlsin, digər sənədlər ərsəyə gəlsin. Faktoloji sənədlərin gücünə, effektinə toxunasınız ki, yəni doğrudan da yaşamış şəxsi siz belə deyək də dırnaqarası reabilitasiya elədiniz, təqdim elədiniz. Bu bir kitabdır. Əslində deyək ki, böyük bir əziyyətlə, əməklə ərsəyə gəlmiş kitabdır. Mənim qənaətimə görə bu cür kitablar artıq bizim digər qurumlara təqdim olunmalıdır. Elə xüsusda mənə görə Xarici İşlər Nazirliyinə, Qərbi Azərbaycan icması bu cür kitablardan. Sizin deyək demirəm, amma bu tipli kitablar faktlar üzərində tərtib olunmuş, özdə yeni tərtib olunmuş biri var. Yazılmış kitabı hansısa şəkildə dəyişirsən, bu bir növ həm də təkrarsızlığa yol verilmiş olur. Yenidən yazılmış kitabların, deyək ki, dediyimiz kimi aidiyyətli qurumlara verilməsi və bu kitabı ümumiləşdirilmiş annotasiya şəklində xarici dillərə çevirərək və sübut eləmək ki, Qərbi Azərbaycana qayıdışımız bu cür istinadlar əsasında mümkündür, lazımdır, vacibdir və tələbimizdir. Tamamilə doğrudur. Teymur bəy, əlbəttə ki, bizim milli maraqlarımızda əksini tapan bütün məsələlər, dövlət siyasətimizdə prioritet olan məsələlərin hər birisi mərhələli şəkildə ardıcıl olaraq Azərbaycan dövlət tərəfindən irəli sürülür və Azərbaycan cəmiyyəti səfərbər olunur. Daha sonra isə həmin ideyanın həyata keçirilməsi üçün praktik addımlar atılır. Burada biz ilk növbədə onu qeyd eləməliyik ki, Qərbi Azərbaycanlıların mövcudluğu faktı nədən meydana çıxıb? Nəyə görə biz Ermənistanda yaşayan Azərbaycan icmasından yox, Qərbi Azərbaycanlılardan danışırıq? Və əlbəttə ki, ən önəmli məsələ də burada hörmətli millət vəkilimiz qeyd elədi. Cənab Prezidentin öz doğum günündə Qərbi Azərbaycan 2022-ci ilin 24 dekabrında Qərbi Azərbaycan icmasına getməsi və Qərbi Azərbaycana qayıdış konsepsiyası ilə bağlı çox dəyərli, mühüm strateji fikirlərini açıqlaması oldu. Ondan sonra artıq əlbəttə ki, həm dövlət qurumları, həm də cəmiyyətin digər institutları səfərbər olaraq ali məqsədimizin həyata keçirilməsi uğrunda müvafiq addımlar atmağa başladılar və burada da operator qurum bildiyimiz kimi Qərbi Azərbaycan icmasıdır və onlar da üzərinə düşən funksiyativ demək təyinatı böyük şövqlə və peşəkarcasına həyata keçirməkdədirlər. 1918-1920-ci illərdə Azərbaycan müstəqil olduğu dövrdə, müstəqil dövləti olduğu dövrdə də Cənubi Qafqazda ərazi mübahisələri var idi. Ancaq həmin o ərazi mübahisələrinin Azərbaycanın xeyrinə həll olunması ilə bağlı dövlətimiz çox qətiyyətli addımlar atırdı. 27 aprel 1920-ci il işğalından sonra isə artıq Azərbaycan rəhbərliyi qeyri-Azərbaycanlılardan idi deyə, yaxud da ki, de facto Azərbaycanı idarə edənlər qeyri-Azərbaycanlılar idi. Bu cəhətdən artıq Azərbaycan ərazilərinin demək Cənubi Qafqazdakı digər iki dövlətin xeyrinə bölüşdürülməsi ilə bağlı çox acı faktlarla biz üz-üzəyik. Burada da ən önəmli demək fakt 1920-ci ilin 30 noyabrında demək Rusiya Kommunist Partiyasının Qafqaz bürosunun qərarı ilə Zəngəzurun qərb hissəsinin Ermənistana verilməsi oldu.
Zəngəzurun qərb hissəsinin Ermənistana verilməsi ilə həm Naxçıvan Azərbaycanın əsas ərazisindən aralı düşdü, həm də eyni zamanda İrtiş sahillərindən başlamış Türkistanın demək Türkiyəyə, Anadoluya qədər olan həmin quru yolu aradan kəsilmiş oldu. Və 1918-ci ildəki Azərbaycanlıların soyqırımı dövründə biz indi Ermənistan adlanan həmin ərazidə kütləvi şəkildə soydaşlarımızın qətlinin şahidi olduq. Bununla bağlı həm xarici müəlliflərin, həm sonraki dövrdəki Azərbaycan tədqiqatçılarının, həm də eyni zamanda hadisələr isti-isti baş verdiyi dövrdə Azərbaycan Xalq Cümhuriyyətinin yaratdığı Fövqəladə Təhqiqat Komissiyasının materiallarında kifayət qədər faktlar var. Onunla bağlı Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun, Şərqşünaslıq İnstitutunun çox dəyərli demək ki, monoqrafiyalar, dərsliklər, dərs vəsaitləri hazırlanıb və bir faktı burada qeyd eləmək yerinə düşər ki, bu rəqəmin özü bizim indiki Ermənistan ərazisində məqsədli şəkildə necə total şəkildə soyqırıma məruz qaldığımızı və deportasiya olunduğumuzu göstərir. 1917-ci ilin siyahıya alınmasına görə indiki Ermənistan ərazisində 575 min türk müsəlman əhali yaşayırdı. Artıq 1920-ci ildə o rəqəm 10 minə düşmüşdü. Yəni bu qədər sayda insanlar hansısa bir təbii demək miqrasiya ilə ölkədən çıxıb gedə bilməzdilər. Bu total demək soyqırım idi. Milli və dini mənsubiyyətinə görə Azərbaycanlıların qətlə yetirilməsi və yerdə qalanların da öz həyatlarını xilas eləməsi üçün həmin ərazilərdən çıxıb getmək bahasına əldə olunmuşdu həmin rəqəm. Ancaq 1922-ci ildən başlayaraq Azərbaycanlılar eyni zamanda mənim özümün də mənsub olduğum ailənin demək nümayəndələri yenidən geriyə qayıtdılar və çox çətin şəraitdə olsa yenidən məskunlaşmağa başladılar. Və biz həmin bölgəni deyə arxiv materiallarına baxsaq, əlbəttə 1918-ci ilə soyqırıma qədər mövcud olmuş Qarakilsənin, Sisyanın kəndlərinin təqribən 20-dən çoxu həmin soyqırım dövründə tamamilə məhv olundu və Sovet hakimiyyəti qurulandan sonra artıq həmin yaşayış məntəqələrində Azərbaycanlıların bir daha həmin yaşayış məntəqələrini, kəndləri bərpa etməsi və yaşaması mümkün olmadı. Sonuncu deportasiyaya qədər konkret misal üçün bir rayon deyim, öz rayonumuzu Sisyanda məsələn 11 Azərbaycanlı kəndi var idi. Onun içində ermənilərlə Azərbaycanlılar qarışıq şəkildə birgə yaşayırdılar. 8 kənddə isə Azərbaycanlılar demək sərbəst şəkildə özləri yaşayırdılar. Eləcə də bu şimalda tutaq ki, Şörəyel mahalından ta cənuba Mehriyə qədər davam edirdi. Burada bir mühüm məsələ də var, Telman bəy. Biz istər Almaniyanın, istər qonşu Gürcüstanın, istər deyək ki, Türkiyənin, demək olar ki, dünyanın ən müxtəlif dövlətlərinin etnik palitrasına baxanda görürük ki, orada etnik azlıqlar konkret bir ərazidə kompakt şəkildə yaşayırlar. Yəni ölkənin heç də bütün ərazisində deyil. Məsələn, yerli xalqın assimilyasiya olmurlar. Məsələn, tutaq ki, götürək biz Gürcüstanı. Gürcüstanda Azərbaycanlılar kompakt şəkildə Gürcüstanın inzibati bölgüsünə görə Kvemkartlə adlanılan həmin quberniyanın ərazisində çoxluq təşkil edirlər. 4 rayon ərazisində biz çoxluq təşkil edirik orada və eyni zamanda Tiflis şəhərində kompakt şəkildə yaşayırlar. Yerdə qalan inzibati vahidlərdə biz pərakəndə halda yaşayırıq. Bu digər bununla da bağlı çox saylı nümunələr göstərmək mümkündür. Amma məsələ orasındadır ki, biz indiki Ermənistanın 39 inzibati vahidinin 32-sində yaşamışıq. Bu sonuncu deportasiyaya qədər olan müddətdən gedir. Mən 19-cu əsrə qədər Çar Rusiyasının Araz çayından quzeydəki Azərbaycan torpaqlarını işğal edəndən sonra buranın etnik milli tərkibinin dəyişdirilməsi üçün həyata keçirdiyi həmin o iyrənc fəaliyyətin nəticəsində burada proporsiyanın dəyişməsindən heç danışmıram. 1988-ci ildə sonuncu deportasiyaya qədər şimaldakı Loru mahalından, tutaq ki, Baranadan, Allahverdidən, Taşırdan, Şörəyeldən ta cənubdakı Mehriyə qədər demək olar ki, bütün vilayətlərdə və demək rayonlarda biz yaşayırdıq. 172 yaşayış məntəqəsində Azərbaycanlılar yeşsinsi idi. 89 yaşayış məntəqəsində ermənilərlə qarışıq halda yaşayırdıq və bu faktın özü göstərir ki, biz burada etnik azlıq deyilik.
Biz buranın avtoxon sakinləri idik və təəssüflər olsun ki, mərhələli şəkildə həyata keçirilən deportasiyanın ən sonuncusu həyata keçiriləndən sonra 1988-ci ildən etibarən artıq Ermənistanda bir nəfər də olsun Azərbaycanlı yaşamır. Bizim orada varlığımızı göstərən faktorlar tamlıqla aradan qaldırılması mümkün olmayıb əlbəttə. Çünki oradakı oykonimlər, hidronimlər, toponimlər nə qədər dəyişikliyə məruz qalsa da arxiv sənədlərində biz bunu görürük. Sovet dövründə Ermənistan SSR-in Ali Sovetin rəyasət heyətinin qərarı ilə, ondan sonraki dövrdə isə artıq Ermənistan parlamentinin və müvafiq onların icraedici qurumlarının əmrləri ilə, sərəncamları ilə həmin bu Azərbaycanlı izləri silinməyə çalışır. Ancaq bunu silməyə çalışarkən onlar eyni zamanda özlərini də ifşa etmiş olurlar. Cənab Prezident bunu efirdə açıq şəkildə bir neçə dəfə söyləyib. Cənab Prezident sual elədi ki, hər bir ölkənin böyük şəhərlərinin mərkəzi hissəsi var, qədim hissəsi var. Bəs yaxşı, sizin Yerevan adlandırdığınız bu şəhərin qədim hissəsi haradır? Mərkəzi hissəsi haradır? Yoxdur. Ya onlar onu qoruyub saxlamalıydırlar və etiraf etməliydilər ki, biz türklərin saldığı, yaratdığı və yüzillər boyu yaşadığı və eyni zamanda idarə elədiyi yaşayış məntəqəsini xarici himayədarların əməyin nəticəsində zəbt eləmişik, onları buradan deportasiya etmişik, ya da indiki kimi total şəkildə vandallıqla həm demək tarixi mədəni abidələrimizi darmadağın eləməliydilər və qalan o kiçik bir nişanəni də təhrif olunmuş formada təqdim etməliydilər. Ona görə mən düşünürəm ki, tarixi faktlar həm Azərbaycanlılara, həm də eyni zamanda vicdanlı, obyektiv, beynəlxalq tədqiqatçılara və demək müxtəlif fəaliyyət sahəsində olan şəxslərə əsas verir ki, Ermənistanda Azərbaycanlıların avtoxon sakinləri olan, əhalisi olan Azərbaycanlıların deportasiya olunması, onların orada yaşamaq hüququndan məhrum olması faktını etiraf eləsinlər. 1966-cı ildə Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt qəbul edib. 1978-ci ildən artıq həmin pakt qüvvəyə minib və o paktın 12-ci maddəsinə görə heç bir şəxsin öz ölkəsinə qayıtmaq hüququ məhdudlaşdırıla bilməz. Burada demək insanların ölkəyə qayıdış hüququ yalnız milli mənsubiyyətə dayanmır. Eyni zamanda siyasi hüquqi mənsubiyyətə söykənir. Yəni o cəhətdən biz yalnız mənəvi cəhətdən deyil, eyni zamanda beynəlxalq hüququn verdiyi imkanlar çərçivəsində hüquqi cəhətdən də indiki Ermənistan adlanan həmin qondarma dövlətin ərazisinə, Qərbi Azərbaycana qayıtmaq məsələsində kifayət qədər belə deyək, haqlıyıq, hüquqluyuq və mən əminəm ki, Cənab Prezidentin rəhbərliyi ilə aparılan bu proses uğurla nəticələnəcək və nə qədər dirəniş göstərsələr də sonda Azərbaycan dövlətinin və xalqının iradəsi qarşısında Ermənistan dövlətinin rəhbərliyi geri çəkilməli olacaq. Doğru. Əziz dostlar, təbii ki, Azərbaycanlılara qarşı son 200 ildə baş vermiş total təzyiqlər, faciələr və yaxud da ki, Azərbaycanlıların üzləşdiyi o problemlər onunla qaynaqlanırdı ki, Azərbaycanlıların taleyi əksər hallarda öz əllərində deyil idi. Ötən əsrin 18-ci əsrin sonu, 19-cu əsrin əvvəli Çar Rusiyasının, daha sonra irtica Sovet o maşınının əlində oldu və hər vəclə Azərbaycan türklərinin özünü dərk və yaxud da ki, müstəqil şəkildə həm özünü idarəçilik orqanlarında, həll edici məsələlərdə iştirakına, hər vəclə nə qədər Azərbaycan türkləri istedadlı olsalar da məhdudiyyətlər yaradılırdı və ən total hücum da Azərbaycanlıların dini, dili və tarixi məsələlərinə edilən o həmən dediyimiz təhriflər idi. Şükürlər olsun ki, Azərbaycanın öz taleyi artıq öz əlindədir. 2020-ci ildə işğal altında olan torpaqlarımızın Ali Başkomandan və bizim rəşadətli ordumuzdan işğal altında olan torpaqlarımızın qaytarılması buna sübutdur. Həmən o proses nəinki buna sübutdur, bir daha regionda artıq bundan sonra Azərbaycan 200 il ərzində itirdiyi torpaqlar, ayaqlar altına atılmış Azərbaycan türklərinin hüquqlarının bərpa olunması, tarixi ədalətin ardıcıl şəkildə, sistemli şəkildə, ən əsası isə beynəlxalq hüququn tələb etdiyi norma və aktlar çərçivəsində bərpasının arxasınca düşəcək. Buna da heç kimin təbii ki, şəkki, şübhəsi ola bilməz. Elə
bir nümunəni vermək istəyirəm. Parlamentdə səsləndirdi, həmən görüşdə vurğulandı ki, bilirsiniz ki, bu ilin fevral ayında Milli Məclisin təşkilatçılığı ilə Bakıda Asiya Parlament Assambleyasının yekununda qəbul edilən Bakı bəyannaməsində Qərbi Azərbaycanın olan soydaşlarımızın onların yurtlarına ləyaqətli şəkildə qayıtması haqqında bir müddalar öz əksini tapdı. Fikir verirsinizmi? Sistem yenə həmən sistemdir. Azərbaycandakı hansısa olmayan fikirləri yox. Hüquqi rəhbər tutaraq hüquqi instansiyalarda məsələni qaldıraraq ardıcıl şəkildə o erməni və ermənilərin havadarlarını məhz hüquq çərçivəsində faktlar qarşısında qoymaqla addımlarını atır. Mən ona görə mövzumuzu qoydum ki, parlament və qeyri-hökumət təşkilatları. Parlamentin istəyərdim bundan sonra, bax bu istiqamətdə, çünki biz bayaqdan xeyli məsələlərdən danışdıq. Deyil, mən hansısa bir faktlar varmı ki, parlament Qərbi Azərbaycanla bağlı növbəti hədəflərindən biri nədir və parlament hər hansı bir, çünki bilirsiniz ki, millət vəkilləri müxtəlif beynəlxalq təşkilatlarda təmsilçiliyi var və ora səfər edərkən müxtəlif mövzularla bağlı eyni zamanda paralel olaraq Azərbaycan həqiqətlərini də götürür. Millət vəkilləri Qərbi Azərbaycan məsələsini o və ya digər instansiyada qaldırarkən hansı əsaslarla o ölkələrə, o təşkilatlara səfər edirlər, üst tuturlar? Çox düzgün vurğuladınız ki, biz hər zaman haqq səsimizi beynəlxalq hüquq normalarına uyğun şəkildə çatdırmışıq. Əslində bu bizim son qeyd etdiyiniz Bakı bəyannaməsində də, Asiya Parlament Assambleyasında da öz əksini tapır. Ümumiyyətlə, Telman müəllim, diqqətinizə çatdırım ki, biz hər zaman bütün istər millət vəkilləri, dövlət rəsmiləri fərq etməz. Yəni istər qeyri-hökumət təşkilatından olan nümayəndələr, yəni hər kəs hüquqi normativ təbii ki aktlara, qanunlara və beynəlxalq müstəvidən, yəni biz bunları çıxışlar edirik, yəni bu məsələləri bu şəkildə təbii ki qaldırırıq. Bu səbəbsiz deyil, üzr istəyirəm. Bəli. Biz son 5 ildə ələlxüsus o beynəlxalq təşkilatların konjunkturasını gördük. Bəli. Ədalətsiz fikirlərini gördük. Ona görə də Bəli. Azərbaycan tərəfi bu məsələlərdə daha hazırlıqlı şəkildə getməyi hədəf alıb. Əslində hər kəsə də bəllidir ki, Azərbaycan 2020-ci ildə əldə etdiyi zəfər, daha sonraki antiterror 23 saatlıq antiterror əməliyyatları zamanı suverenliyinin bərpası bu tam şəkildə öz gücünə, öz siyasi hərbi gücünə əldə etdi. Təbii ki, möhtərəm cənab prezidentin apardığı çox qətiyyətli siyasət, qəhrəman silahlı qüvvələrimizin, oğullarımızın gücü ilə biz bu qələbəni, zəfəri əldə etdik. Bugün də əslində hər kəsə bəllidir ki, Ermənistan özü üçün yenə də havadar axtarmaq ovuna çıxıbdır. Yəni burada müəyyən qərb ölkələri var, hansı ki təbii ki, Ermənistandan öz maraqları hesabına istifadə edirlər. Mən hesab edirəm ki, ümumiyyətlə, heç nədən asılı olmayaraq, bundan sonra Ermənistanın özümü və yaxud da onun havadarlarımı nə deməsindən asılı olmayaraq, bugün artıq Ermənistan Azərbaycanın hansı gücə qadir olduğunu çox gözəl bilir. Sadəcə bunu etiraf etmirlər. Mən elə hesab edirəm ki, onların etiraf edəcəyi zaman da çox uzaqda deyil. Çox artıq onların çıxılmaz durumdadılar. Çünki Azərbaycan günü-gündən qazanmış olduğu uğurları ilə istər beynəlxalq müstəvidə, istər yəni hər bir sahədə iqtisadi gücünü, hər bir gücü ilə Azərbaycan artıq bütün dünyaya öz gücünü nümayiş etdirir, bəyan edir. Hesab edirəm ki, bundan sonra da Ermənistanın rəsmi İrəvanın rəsmilərinin demiş olduğu hər hansı bir fikrə baxmayaraq, söylədikləri hər hansı bir fikrə baxmayaraq, Ermənistan bununla da razılaşacaq. Təbii ki, onun başqa çıxış yolu yoxdur və Qərbi Azərbaycandan olan soydaşlarımız haqlı olaraq, haqlı şəkildə
öz tarixi, əbədi, əzəli torpaqlarına sülh yolu ilə müharibəsiz, ləyaqətlə və təhlükəsiz şəkildə dönəcəklər. Doğru. Əlbəttə ki, mövzu o qədər genişdir. Biz onu dəqiqələrdən, hətta saatlardan müzakirə edə bilərik. Təbii ki, sonuncu da veriliş deyil, silsilə edəcək. Bugün bizim bu verilişin aktuallığı ondan ibarətdir ki, az qala bir həftə Qərbi Azərbaycanla bağlı dediyimiz kimi həm parlamentdə, digər qurumlarda gündəmə gətirilir, daim diqqətdə saxlanılır. Ona görə də biz də hesab etdik ki, indiki dövrdə, indiki vaxtda bu məsələni biz də gündəmə gətirək. Digər məqam, dəyərli Elmədin bəy, bilirsiniz ki, istənilən elə hər ikiniz yəqin ki, razılaşarsınız. Bu digər layihəni, təşəbbüsü, atılacaq addımı ərsəyə gətirmək üçün əqli məsələ ilə bərabər bir vəsaitin də olması tələb olunur. Bir alimin bir arxivdə işləməsi üçün, onun səfəri üçün xeyli vəsait tələb olunur. Bəzi qurumları var, donor qurumları, məsələn, parlamentdə də Azərbaycan Respublikası Qeyri-Hökumətli Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin orada da rəhbərliyi bir hesabat verildi. Keçən illərdə də bu ildə 51-ə yaxın layihə məhz özdə Qərbi Azərbaycan mövzusu xüsusi olaraq bənd göstərilib və vurğuladılar ki, bununla bağlı məsələlər var. Həmən qalib olmuş qeyri-hökumət təşkilatlarının nümayəndələri oradaydı. Ad çəkdiniz, doğru vurğulanır ki, bu layihələr də icra olunan zaman, əlhəl xüsusda xarici ölkələrdə olduqca effektiv şəkildə icra olunmalıdır. Həmin tədbirlərə sizin vurğuladığınız kimi əcnəbi jurnalistlərin, alimlərin, sözü keçən şəxslərin dəvət edilməsi vacibdir. Başqa bir məsələ də orada səsləndi, Elmədin bəy vurğulandı ki, bu məsələdə digər qrant verən qurumlar da, nazirliklər də bir hesabatlı olmalıdır. Yəni, sırf Qərbi Azərbaycan məsələsindən bağlı deyək ki, sırf Qeyri-Hökumətli Təşkilatlarının Dövlət Agentliyi yox, Mədəniyyət Nazirliyi də qrant verir, Gənclər Nazirliyi də, fondu da, gənclərin də bu işdə aktiv rol alması bilirsiniz ki, olduqca vacibdir. Bunlar olan zaman sualım, yəni mən bu əsasları səsləndirdim, istəyərdim siz həm bu məsələyə donor institutlarının sayının bir qədər də genişlənməsinə necə baxırsınız? Bir də sizin bundan öncəki cavabınızda çox maraqlı bir məsələyə toxundunuz ki, məqam, zaman məsələsi. Mən bir neçə il bundan öncə, təxminən bir 17 il bundan öncə çəkmək istəməzdim, televiziyaların birində ortaq yayım edəndə Bakı Simferopol ortaq telekörpüsü etdim. Çox maraqlı faktlara rast gəldim. Krımski Vesnik deyilən radionun rəhbərini mən dəvət etmişdim. İndi də yadımdadır. Pilonski Leonid. Elə o vaxt elə həmin şəxsin bir 66 yaşı olardı. Baxın üstündən görün nə qədər vaxt keçib. O YouTube-da da var həmən məqamlar. Sən demək istər bu deportasiya dövründə, həm Xocalı soyqırımı dövründə əlbəttə ki, bizim Krım tatarları, dostların və oradakı Azərbaycanlıların birbaşa bilavasitə dəstəyi ilə erməni təxribatı o radioya səsləndirilən zaman qarşısı alınıb. Yəni, heç bir vəclə imkan verilməyib. Nə vermək istəyirəm sual? Həm donora dedim, həm də siz bir qədər öncə vurguladınız ki, zaman məsələsi. Məsələn, dünən ayaqda olan şahidlər bugün bəlkə də dünyasını dəyişib. Bu məsələni bir qədər də tezləşdirmək. Erməni tərəfi bilirsiniz ki, yatmır. Və Qərbi Azərbaycan məsələsini biz gündəmə gətirərkən bu amili necə nəzərə almalıyıq? Erməni tərəfi biz Paşinyanın timsalında verilişin əvvəlində qeyd elədim. Əvvəl inkarçılı olan şəxs bugün deyir ki, haradasa masa arxasında əyləşə bilərik. Eyni zamanda yatmırlar və faktlar varsa, Azərbaycanlılar da Azərbaycan türkləri ilə bağlı bu məsələdə onlar bilirsiniz ki, dırnaqarası ustadlar. Həmən faktları ya siləcəklər, ya ləğv edəcəklər, ya dağıdacaqlar. Belə deyək də, bu məsələdə biraz pressing rolunun, pressing dalğasının vacibliyi nə qədər əhəmiyyətlidir, Elmədin bəy. Həm donor institutlarının sayının çoxalması və məsələni bir qədər də tezləşdirmək, bu faktların ortaya çıxması üçün aidiyyəti şəxslərə, ünvanlı alimlərimizə, gənc alimlərimizə, çəkinmirəm, təvəzzükarlıq olmasın, sizin kimi gənc alimlərə istinadım olmasıdır. Əlbəttə ki, sizə vəsait, indi burada vəsait məsələsini qabartmaq istəməzdim. Sizə bir qədər də dəstək olsa, bəlkə bu kitabı ya başqa bir faktı, eləcə digər bizim insaflı şəxslərimiz onu 20 ilə yox, 2 ilə, 2 aya da ərsəyə gətirər.
olduqca mənə elə gəlir ki, vacib iki amildir. Sizin fikrinizi almaq istəyirəm, sonra təbii ki, Günay xanımla da. Burada əlbəttə ki, ən önəmli faktor Azərbaycan dövlətinin iradəsidir. Və Azərbaycan dövlətinin bu məsələ ilə bağlı ortaya qoyduğu iradədən sonra ardıcıl şəkildə digər komponentlər üzrə də müvafiq məsələlərin həll olma məsələsi ortaya çıxır. Azərbaycan dövlətinin özü üçün prioritet hesab elədiyi məsələlərin həyata keçirilməsi üçün kifayət qədər mali imkanı da var və mən görürəm ki, vaxt keçdikcə həmin bu sahəyə ayrılan diqqət, eyni zamanda ortaya qoyulan işin həcmi də artmaqdadır. Əlbəttə ki, iş həm daxili segment, həm də xarici segment üzrə aparılması lazımdır. Biz beynəlxalq ictimaiyyəti faktlar qarşısında qoymaq üçün müvafiq faktoloji materiallarla, demək, müvafiq məntiqi nəzəri əsaslarla biz təmin etməyimiz lazımdır. Daha sonra isə əlbəttə həm parlament platformasında, həm qeyri-hökumət təşkilatları platformasında, həm media platformasında, həm də dövlətimizin müvafiq diplomatik institutları vasitəsilə digər platformalarda həmin bu demək, tarixi faktları, beynəlxalq hüququn bizə verdiyi imkanları beynəlxalq ictimaiyyətin diqqətinə çatdırmalıyıq. Mən sizə deyim ki, Ermənistan ərazisində yox, amma Ermənistandan kənarda yaşayan ermənilərin də bir çoxu həm bunu podkastlarda dinləyirik biz, həm müxtəlif sosial şəbəkə platformalarında və eyni zamanda internet televiziyalarındakı çıxışlarından görürük ki, onlar da artıq bu və ya digər şəkildə Azərbaycanlıların Ermənistana qayıtmaq hüququnun qarşısı alınmaz olduğu ilə razılaşırlar. Məsələn, belə tezis səsləndirirlər ki, bir çoxları Azərbaycanlılar da bura qayıda bilər, ancaq bu bir tərəfli olmamalıdır. Azərbaycan ərazisini tərk eləmiş ermənilərin də bura qayıdışı olmalıdır. Ancaq burada da yenə üstünlük Azərbaycana məxsusdur. Çünki Azərbaycan dövləti bunu açıq şəkildə bəyan edib ki, Azərbaycanın konstitusiyasını, suverenliyini qəbul edən ermənilər əlbəttə ki, yenidən qanunvericilik çərçivəsində qayıdıb Azərbaycanda yaşaya bilərlər. Və ermənilərdən fərqli olaraq, onlar Azərbaycanın suverenliyini, qanunvericiliyini qəbul eləmirlər, qanunlarına riayət eləməyi vacib olduğu faktını qəbul eləmirlər, ona görə bundan imtina eləyirlər. Ancaq Qərbi Azərbaycan icmasının sənədlərində də bu öz əksini tapıb, eyni zamanda Azərbaycan dövləti də bunu dəfələrlə ali tribunalardan bildirib ki, Azərbaycanlılar Ermənistan qanunvericiliyinin demək vacibliyini qəbul edərək, Ermənistanın demək vətəndaşlığını yenidən bərpa eləyərək, Ermənistan pasportu daşıyaraq o ərazidə yaşaya bilərlər. Ancaq bu həmin bu yenidən repatriasiya, ora bizim qayıdışımız həm ləyaqətli şəkildə həyata keçirilməlidir, həm də bizim orada bərabər hüquqlu şəkildə və təhlükəsizlik şəraitində yaşayışımız təmin olunmalıdır. Elman bəy, bu proses bir günün, 3 günün, 5 günün içərisində həyata keçirilən məsələ deyil. Çünki Ermənistan ərazisinin də yaşayan Azərbaycanlıların, yəni onun əsas əhalisinin oradan deportasiya olunması, soyqırıma məruz qoyulması və tamlıqla artıq Ermənistanın monoetnik dövlətə çevrilməsi təqribən bir 200 ilə qədər ağır faciəvi hadisələrlə müşahidə olunan bir prosesin nəticəsində meydana çıxıb. Ona görə də bunu obyektiv şəkildə biz real şəkildə qəbul etməliyik ki, bu qədər dırnaqarası əmək sərf olunandan sonra əldə olunan nəticənin aradan qaldırılması üçün bizim də xeyli şəkildə əmək sərf eləməyimiz və daha ciddi şəkildə çalışmağımız lazımdır. Maraqlı orasındadır ki, artıq həm bir çox beynəlxalq sənədlərdə, o cümlədən BMT-nin qəbul etdiyi sənədlərdə də artıq Qərbi Azərbaycanlıların öz doğma yurtlarına qayıdış məsələsi ilə bağlı faktlar öz əksini tapır. Eyni zamanda nə qədər militarist ruhda olsalar da, cənab prezidentin söylədiyi kimi, nə qədər Ermənistan faşist dövləti olsa, faşist əhval-ruhiyyəsində olsalar da və Qərbi Azərbaycanlıların ora qayıtma məsələsinə məntiqsiz şəkildə oponentlik eləməyə çalışsalar da, onlar da etiraf edirlər ki, bəli, 1988-ci ildə müəyyən bir sayda Azərbaycanlı buranı tərk edib. Bugün onlar 170 min bu rəqəmi 170 min şəklində ifadə edirlər. Ancaq ümumiyyətlə cənab prezident bunu
beynəlxalq diskursa gətirənə qədər heç bu rəqəbin adı çəkilmirdi. Onlar ümumiyyətlə birmənalı şəkildə bu məsələdən imtina edirdilər. Demək artıq etiraf eləyirlər ki, Ermənistan son 30-35 ilə qədər monoetnik dövlət olmayıbdı. Bu etirafın özü artıq bizim ora qayıdış hüququmuzun təmin olunması ilə bağlı görülən işlərin ilkin və çox önəmli bir nəticəsi hesab oluna bilər. O cəhətdən mən düşünürəm ki, bundan sonra da müxtəlif beynəlxalq platformalarda xüsusilə yumşaq güc alətindən istifadə etməklə, media və qeyri-hökumət təşkilatlarının pressingi ilə biz məcbur eləyəcəyik ki, bizlərlə açıq debata gəlsinlər Ermənistan rəhbərliyi və onlar əgər Azərbaycanın irəli sürdüyü şərtləri qəbul etmirlərsə, alternativ demək modellər, mexanizmlər təklif etməlidirlər. Yəni bu qarşısı alınmaz bir prosesdir. Aydın. Və hökmən bu qayıdış baş tutacaq. Bir cümlə ilə maliyyə mənbələrinin artırılması doğrudur. Vurğuladınız, biz razılaşmamaq olmur ki, dövlət özü vacib bildiyi və ehtiyac duyduğu kifayət qədər maliyyəni də ayırır, elə icmanın özünün formalaşması da buna sübutdur. Amma dediyimiz kimi digər qeyri-hökumət təşkilatlardır, mediadır, əlavə maliyyə mənbələri eyni zamanda vaxtın tezləşdirilməsi, araşdırmaların, faktların ortaya gəlməsi ilə bağlı vaxtın tezləşdirilməsi istəyərdim. 2 cümlə ilə buna cavablandırırsınız. Vaxtımız bizim artıq daralır və Günay xanıma da həmən 2 məqamla bağlı. Əlbəttə, zəruridir və mən əminəm ki, həm mərkəzi icra qurumları, həm də büdcədən maliyyələşən digər dövlət qurumları da dövlətin həyata keçirdiyi həmin bu fəaliyyətin daha geniş şəkildə və daha peşəkar şəkildə icrası üçün öz töhfələrini verəcəklər. Dediyim kimi 2 məqamda sizdən də almaq istəyirəm. Dövlət öz işini görür, təkrar etmək istəmirəm. Bildiyi şəxsləri məsul vəzifələrə təyin olunur. Bu ideya ilə bağlı maliyyəsini də ayırır. Dedik, Qərb Azərbaycanın üzvləri də var, televiziyası da var, hansı ki böyük bir maliyyə tələb edir. Eyni zamanda üzvləri var, təmsilçiləri var. Səfərlər də edirlər, görüşlər də keçirirlər. Dövlət öz işini görür. Biz digər donor institutlarının bərabər həm qeyri-hökumət təşkilatlarını dəvət etməsi, bu mövzu ilə bağlı onları maliyyə baxımından dəstəkləməsi, mənəvi baxımından dəstəkləməsi, eyni zamanda dediyim kimi də bu Qərb Azərbaycanla bağlı şəxslərin, faktların tez bir zamanda, yəni onların itirilib dağıdılmamış bu faktların ortaya çıxarılması ilə bağlı işlərin aparılmasını siz necə görürsünüz? Tərman müəllim, daha öncə qeyd etdiyiniz kimi bu dinləmə zamanı Qərb Azərbaycanla bağlı son parlamentdə keçirilən dinləmə zamanı əslində orada 2023, 2024 və 2025-ci il ayrılacaq o layihələrlə bağlı müəyyən açıqlamalar göstərildi. İcra olunacaq. Bəli. Siz yəqin ki, o məqamı diqqətiniz çəkdi. Növbəti layihələr 51 səhv etmirəmsə. Mən də oradaydım. Bəli. Yəni görün, əvvəl daha az, sonra biraz artıq, yəni bu o deməkdir ki, sayın artması o deməkdir ki, artıq cəmiyyətimizdə. Həm də orada həmkarlarınızdan belə bir təklif səsləndi ki, agentliklə bərabər digər qurumlar da bu işdə aktiv olmalıdırlar və o cür dərin masalara qatılmalıdırlar. Onlar da bir növ hesabat verməlidirlər ki, Qərb Azərbaycan qayıdışı evinin təməlinə hansı töhfələr verirlər. Mən hesab edirəm ki, bu deməli təklif olunan məsələlərlə bağlı artıq biz növbəti aylarda, cari ildə dəyişikliklər və görülən işləri görəcəyik. Yəni həmin qurumlar da bu məsələdə öz töhfələrini verəcəklər. Daha öncə qeyd etdiyim kimi Qərb Azərbaycana qayıdış məsələsi ümummilli məsələdir. Bu bizim ümummilli davamızdır, ümummilli savaşımızdır. Burada hər kəs vəzifəsindən, yəni cəmiyyətə tutmuş olduğu hər hansı bir deməli yerdən asılı olmayaraq hər kəs öz tərəfindən bu məsələyə vicdanla yanaşmalıdır. Haqq səsimizin beynəlxalq auditoriyaya çıxarılmasında öz fəaliyyətlərini ortaya qoymalıdırlar. Bir sözlə, bu bizim birliyimizin bir daha nümunəsi olmalıdır. Biz bütün məsələlərdə ölkə başçımız, möhtərəm cənab prezidentimiz İlham Əliyevin ətrafında sıx birləşmişik. Hesab edirəm ki, bu məsələdə də sıx birləşmişik və biz çox yaxın gələcəkdə, çox yaxın zamanlarda Qərb Azərbaycana qayıdacağıq. O zaman heç də uzaqda deyil.
Hər ikinizə dərin təşəkkürümü bildirirəm. Hər ikiniz də biriniz Milli Məclisdə, yəni Ali qanunverici orqanda, hörmətli dostumuz Əməddin bəy bir gənc alim, eyni zamanda Qeyri-Hökumət Təşkilatı təmsilçisi kimi, eyni zamanda hər ikiniz o ərazilərdən, qədim türk torpaqlarından olan bizim ziyalılar kimi inanıram ki, öz bu yöndə atdığınız addımlarda ardıcıl olacaqsınız və bu efirlərdə də biz həm görüləcək işlər, həm də görülmüş işlərdən bağlı öz fikirlərinizi səsləndirəcəksiniz. Əməddin bəy, bu Mücahid ömrü Böyük Məhəmməd Sadiq Aranla bağlı kitabın ərsəyə gəlməsinə sizə xüsusi təşəkkür edirəm. Böyük zövqlə biz oxuyuruq fədakarlığını. Əlbəttə ki, bununla bitmir. Mən çalışacağım bu kitabdan bağlı və böyük şəxsiyyətdən bağlı bir ayrı veriliş edək. Onu da diqqətə çatdırmaq istəyirəm ki, müəllifi hörmətli gənc alimimiz Əməddin bəy budur və Kitab Sosial Tədqiqatlar Mərkəzi tərəfindən çapa hazırlanıb, səhv eləmirəmsə ərsəyə gəlib. Ona görə də biz ayrıca dediyim kimi kitabla da bağlı bir veriliş edəcəyik. Dəyərli tamaşaçılar, hər birinizə təşəkkür edirəm. Biz də, yəni televiziya olaraq digər qurumlar kimi Qərbi Azərbaycan məsələsinə çox həssas yanaşırıq. Bu da təbiidir, çünki bu milli məsələdir. Bu Azərbaycan türkünün ali bir məsələsidir ki, ən nəhayətdə tarixi ədalət bərpa olunsun və Azərbaycanlıların hüquqları təmin olunsun. Onu da diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizin qonaqları Milli Məclisin üzvü hörmətli millət vəkilimiz Günay xanım Ağamalı və Demokratik Azərbaycan naminə İctimai Birliyinin sədri hörmətli tədqiqatçımız Əməddin bəy Behbudu idi. Sağ olun, salamat qalın.